Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli köyrümələr. İstiqlal gündülük xəbərlər proqramımızı görüşünlərini qarşılamız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunda sunumuz. Qənəmsiz diqqətlər ekranımızda olsun. Gollandiyanın eksport qərarı Xitayını qatdıq bir aram qıldı. Gollandiya hökuməti özək yasaşqı şildildiğən optik oyma üskünlərinin eksport kontrolüqünü küşə etkən bulub, bunundan bir aram bolğan Xitay dərhal narazılıq bildirdi. Amerika vazının xəbər qılışca, Gollandiya hökuməti 6-cı sentəbir Gollandiyanın ilğar özək üskünləri işləb çıxarğıcı şirkəti ASML-nin I-1970 və I-1980 tipliq optik oyma üskünlərgə qarata eksport icazət şərtlərini kengaytidiganlıqını elan qılğan. Xitay Sodi Ministerliği 8-ci sentəbir bayanat elan qılıb, Gollandiya hökumətinin məzkur qararıqa narazılıq bildirgən və Amerikini başqa dövlətlərgə besim işildib, kontrolluqını küçə etişki məcburlidi edəb əyibligən. Xitay Amerika hökumətinin Gollandiya, Yaponiya qatarlıq iştibaqdaşlarıqa Xitayının ilğar özək və özək yasaş üskülləri erişişini çəkləşini nişan qılğan eksport kontrolluqa qatnış haqqıda besim qılğanlıqını tənqid qılğan. Xitay Sodi Ministerliği yana yer şarivi zomigerlikni saqlab qilish uchun Amerika dövlət bexatarlik ufqumini üzlüksiz zoraytib, hər qaysi dövlətlərini yerim ötküzgüc və üskülərinin eksportini kontrol qilish tədbirlərini küçə etişki qıstidi. Xitay bununqa qat'i qarışdırdı, dəb jar salğan. Xitay Sodi Ministerliği yana Gollandiya eksportini kontrol qilish tədbirlərini qalaymaqan işlətməsliki, İki dövlət otrisidiki yerim ötküzgüc sanayidinin normal həmkarlıqı və tərəqiyatıqı tosqulluq qılıdığan alaqıdır tədbirlərdən saqlanışı Xitay və Gollandiya karxalları və iki tərəbinin ortaq mənpəətini qoğuduşu gərək digərlərini dəva qılğan. Məlum buluşcə, Amerikanın besim qılışı nəticisi də dünyadaki ən çox özək işləb çıxırış üskülləri bilən təminlikçi şirkət ASML-nin ilğar optik oyma üskünüsünü Xitayğa eksport qılışı ünümlük çəklənigən. Yaponiya vaqt kelsinin bu yil yanvar ayidagi bir xabarida Amerika bilan Gollandiyaning maxfiy kelishim hosil qilib, ASML shirkatining uskunlarini Xitoyga yetkazishini cheklaganligi, ammo bu kelishim ASML shirkatining ilg'ar uskunlarining Xitoyga setilishini to'sib qola olmaganligi, ASML shirkati lobbychilik vositasi bilan hukumatni qoyil qilib, Xitoyga ilg'ar uskuni eksport qilish ijozatnomasiga erishganligi, natijada bultur Xitoy ASML shirkatining eng cho'ng bozorga aylanganligi qayd qilingan edi. Amerika parlamentida Xitayga qarshi 30-dan ortiq qonun loyihasi qarab chiqishni kutmoqda. Amerika parlamentida Xitayga qarshi haftalik boshlangan bo'lib, Xitayning turli tahdidlarga qarshi 30-dan ortiq qonun loyihasi parlament a'zolarining qarab chiqishini kutib turmoqda ekan. Fransiya xalqaro radiosining 9-chi sentabr xabar qilishicha, Amerika avom palatasi a'zolari Xitayga taqabbul turishni maqsad qilgan bir qator qonun loyihalarini sunğan bo'lib, faqat bu hafta ichida Xitayga bevosita yoki vositalik munosabatlik bo'lgan 25 dan ortiq qonun loyihasi muzokara qilinib, ovozga qo'yiladi ekan. Xabarda qayd qilinishicha, 11-chi oydagi cho'ng saylovga faqat 3 hafta qolgan bo'lsa-mu, Jumhuriyetçiler Partisi rehberlikideki Avam Palatası yığın vaxtını Xitayga qarşı qanun layihələrini təkşürüşkə sərəb qılmaqdıkən. Bu qanun layihələri uçquçsız hava aparati, biotexnika, tökülük avtomobil qatarlıq köpligən sahələrgə çetildikən. Bu qanun layihələrinin oturgu qoyuluşudiki məqsəd Amerikanın dövlət bexatərlikini qoğdaş, Xitayının təsirini çəkləş, keyinki növətlik prezidentinin Xitayga qarata teximi qatdı qol siyasət yürgüzüşünü kapalətki iyi qılış ikən. 9-cı sentabr közdən keçirildiğin qanun layihələrinin köpüncisi Amerikanın dövlət bexatərlikiga münasibətlik olub, bunlar Xitayının DJI şirkətini çəkləydiğin Xitay Kompartiyasının uçquçsız hava aparatlarına qarışdırış qanuni, Xitayının 5 biotexnika üskünləri şirkəti bilən Federasiyanın şərtnamə tüzüşünü tosadığın biologiyalik bexatərlik qanuni, Federativ Aloqa Komitetidan FCC ruxsatnomasiga ega chet el shirkatlarining tizimligini e'lon qilishni talab qiladigan chet ellik raqiblarining aloqa oshkoriliq darajasi qonuni, Saudiya ministerligidan router yoki sonliq ma'lumot uskunlarining davlat bexatarligiga xavf xatari bor yo'qligini tekshirishni talab qiladigan router qonuni qatorliqlarni o'z ichiga oladi ekan. Xitoyning ta'sirini cheklash jihatida Amerika Moliya ministerligining kelgusida xalqaro pul fondidan Xitoy pulining qimmatini o'stirishiga qarshi turishni talab qiladigan Xitoy puli javobgarlik qonuni,
iqtisodiy jihatdan Xitoyning Tayvanga tajovuz qilishini to'sadigan Tayvan to'qinishini to'sish qonuni, shundaqli Hong Kong iqtisod savdo ishxonasining Amerikadagi diplomatik alohida huquqini bekor qilishni talab qiladigan Hong Kong iqtisod savdo idorasining guvohnoma bejirish qonuni qatorliklar bor ekan. Avom palatasining raisi Mayk Jonson 7 ayda Xitoyga qarshi qonun loyihalarini tezlikda tasdiqlashni planlayotganligini bildirgan edi. Bu qonun loyihalarining ko'pincisi qattiq pozitsiyadagi parlament a'zolari tomonidan o'tirg'i qo'yilgan bo'lib, Xitoyning kun sayin kuchayotgan ta'siriga taqobil turish maqsad qilingan. Tashkilotlar birligi hay'atining Hindiston ziyorati davomlashmoqda. Xalqaro Sharq Turkiston tashkilotlar birligining raisi Hidoyatulla O'g'izxon boshchiligidagi bir hay'at 8-sentabrdan boshlab Hindiston ziyoratini boshlagan bo'lib, 9-sentabr yana Hindiston strategik aql ombiri Hindiston fondini ziyorat qildi. Hay'at bu jarayonda fondning raisi sobiq general-mayor Duru Katoch, mutavalli hay'atining raisi sobiq general-leytenant Shehar Sanha va sobiq polkovnik Anuk Bansal qatorliklar bilan yepiq tariqida suhbatlashgan. Hay'at bu jarayonda Sharq Turkistonning navbatdagi vaziyatini, Xitoyning Sharq Turkistonda ijro qilayotgan irqiy qirg'inchilik jinoyatini tunishtirgandan sirt, Sharq Turkiston masalasini Hindistonda kun tartibga keltirish haqida fikr almashtirgan. Undan boshqa hay'at yana Xitoyning rayondagi kengaymachilik siyosati bilan munosabatlik temalarini muzokara qilgan. Hay'at 9-sentabr yana Hindistonning ko'zga ko'ringan muxbiri, Tibetshunos yozuvchi va Himalaya Osiyo tadqiqot va tashabbus markazining raisi Vijay Kranti apandi bilan ko'rishgan. Vijay Kranti yillardan beri Sharq Turkiston masalasi haqidagi tadqiqotlari, maqola, xabarlari va shundoqli Sharq Turkiston mustaqilligini qo'llash maydoni bilan tunilib kelgan mutaxassislarning biri. Erdoğan İslam devletlerini hemkarlık liniyesini müstehkemleşke çakırdı. Türkiye Prezidenti Recep Tayyip Erdoğan vazifesi Kuddus davasına iyi çıkış bulgan İslam hemkarlık teşkilatının İsrailiyanın hücumlarına pervasız karışını doğru çöngeli bulmaydıqallıqını təkidledi. Türkiye Avazı Radyosu'nun bugünkü haberde bildirilişe Erdoğan Prezidentlik sarayda çakırılgan kabinet yığındayken keyin televiziya nutqu sözlegen. O Türkiye'nin Mısır'nın uruş toxtup, insanperverlik yardım eşyalarının Gazze'ye tosalğısız kirişigi kapalatlı kılış yoludaki mürassa kılış tirişçallıkını kollavatkallıkıga işaret kılıp, İsrailiya kengaymichilik siyasetini tiziltivatkan bir peyde, biz rayondaki barlıq devletler bolu süpütümüz bilen itibaklıq liniyemizde müstehkemleşimiz kerek. Biz 13. eyyığı kadem basqan Gazze'deki irqi qırgıncılıkı karşı İslam dünyasının texamu qat'i pozisiya bildirişini kolgı keltiriş tirişçallıkımızni tizlettuk, degen. Erdoğan, İsrailiya hükümetining işğal ve istila siyasetini tunji qibli bolgan Mescidi Aqsanımı öz içige alıdigan tariqide kengaytishning koyide ikenligining nayiti roshan otturgı çıkanlıqını eskertgen ve özlerige nisbeten Quddusning bir qızıl sızıq ikenligini ta'kidlab, İslam hemkarlık teşkilatının vaqtini zaya qilmasdan rehberler qatlımıda yig'in chaqirib, İslam dünyasının qat'i meydanını namayan qilishi tolumu ta'xirsiz. Biz bu meselege münasifetlik alaqımızni texamı küçeytgen halde devamlaştırımız, digerlerini sözlerge ilave qilgan. Qırğızistan'da yerlik kengashlar əmeldən qaldırıldı. Qirg'iziston prezidenti Sadir Japarov ma'muriy va rayon xarakterli islohotni asos qilib, yerlik kengashlarni amaldan qoldirganligini e'lon qildi. Turkiya Avazi radiosi xabarida qayd qilinishicha, Qirg'iziston prezidentlik axborot markazining bayonotiga asoslanganda, Japarov bu haqda qarorname e'lon qilgan. Qarornamada davlatdagi ma'muriy va rayon xarakterli islohotga binoan aloqador shahar va yezilardagi o'ldiroq rayonlarning chegarasida elib berilgan o'zgarishlar sababidan viloyat va nahiylardagi kengashlar amaldan qoldirildi deyilgan. Sadir Japarov yana saylamni 17 noyabrda o'tkazishni qaror qilganligini bildirgan. Hurmatli ko'rmanlar, shunday qilib bugungi xabarlarimiz mushohada oxirlashdi. Inshaalloh, ertangi programimizda ko'rishguncha aman bo'lasizlar. Assalomu alaykum va rahmatulloh.